Endi gelişeceğimiz mavzu, mündaq örmətli vətəndaşlarım. Amerika Qoşmuş Ştatları Dövlət Məclisi əzaları Dalai Lama'nı ziyaret kıldı və onun itiqadıdan çunqur düşünüş hasıl kıldı. Mavzuda xəbər 5. ayının 10. günü Dovit Orbiti deyilən kıldı. Xəbər mündaq başladı. Şüyər vaxtı 5. ayının 9. günü Amerika Qoşmuş Ştatları Dövlət Məclisinin bir qısım əzaları Daramsalada Dalai Lama'nı ziyaret kıldı. Bu vəkillə ümigi Amerika Qoşmuş Ştatları Dövlət Məclisi Avam Palatası Asallıq Partiyanın dayısı Nancy Pelosi xanım yetəkçiliyi də Cümhuriyyətçilər və Demokratlar Partiyasının təşkilləngən ümək idi. Reuters mündaq görsətdi bu iş. Amerika Qoşmuş Ştatlarının prezidenti Donald Trump Cüngü ilə texəmi quyuq münasibət orantışını nəzərdə tutqan bir peytə yüzbədi. Əlbət üçün də qıldı Reuters agentliyi. Siz bir yədə xata mülçərləmən, doğru mülçərlən. Rəsl Cüngü Amerika münasibəti yaxşınlavatqan bir peytə yüzbədi. Prezident Trump üçün etkanda Dövlət Məclis əzalarının muşu vaxtı Dalai Lama'nı ziyaret kılgallığı yaxşı bir pürsət əməsidir. Bəlkə pürsətinin dəl üzü. Dəl şundaq pürsət içi də Amerika Qoşmuş Ştatlarının Dövlət Məclisinin vəkillə ümigi Daramsalanı ziyaret kıl. Siz etuatqan, nəzər tutqan pürsət demə, biz yəkə başqala nəzər tutqan pürsət demə, seliştirib görün Reuters agentlik. Gert saylam dövrdü Prezident Trump cüngünü tən qıtqılgan bolsa mı? Dekin çavuşan yadro kuralları məsilisi de, şunun üçün sadı münasibətleri de, cüngü bilən həm karlaşqan idi. Əlbəttə bu mu həm, Daramsalanı ziyaret kılış mı həm, cüngü bilən həm karlaşqallıqının bir xil ifadəsidir. Bu bizden sözümüz. Reuters agentliği mündaq görsətdi, növbəttə Qarğanda Dalai Lama'nı Aqsaray təklif kılmasılığı mümkün. Washington'ı təklif kılmasını mümkün. Bəlkə bu mu, biz bunu mümkünlükle mümkün deyip qarayımız. Amerika Qoşmuş Ştatlarının Dövlət İşlər Katibi istəyirləri üçün taşqi siyasəti kişilik hüquq mavzularını azayt işini oturuq qoydu. Demək rək istəyirləri üçün Dövlət İşlər Katibi istəyirləri üçün taşqi siyasəti kişilik hüquq müəmmalarını azayt işini oturuq qoyğan bolsa demək əndi Reuters cənabları şununla diqqət qılın ki, bəlkə kişilik hüquq məsələsi siyasi məsələ başqaca ötkən bolsa kerak. Bundaq bolğan Dalai Lama ən axırqı bir dostudan ayrılıb qalışı mümkün. Bəlkə Dalai Lama ən axırqı bir dostluğa və bəlkə başqa dostluğa və 58 ildən bir kütüb alğan qarşılaşan dostluğa xeyir xoş eytib Daramsaladın bəlkə Tibetli xasa qayıtış mümkün. Bunu biz mümkünlük yəkə pərəz qiyas işi düşündək davatımız. Nancy Pelosi xanım mündaq görsət, Dalai Lama ilə söhbət ötküzgən iki partiyanın əzaları, onun itiqadi və tənşliq təşəbbüsü doğrusu da çoxur şənkə hasıl qıldı. Dəqqət vətəndaşlarım. Dalai Lama'nın itiqadi və onun tinçlik təşəbbüsü doğrusu da çünqür düşəncə asıl qıl. Biznin bu qatım Daramsalanı ziyaret qilishimizdən məqsəd Tibet xalqının itiqadi, mədəniyyəti və tili doğrusu bərgən vədimizi ispatlaş üçün. Washington'dakı xəbərlə, yəni başqa bir mavzucu mu? Washington'da xəbər, federal təşviriş idarısının nişanı bolğan kişi otdurğu çıxdı. Aqsarayda Prezident Trump ilə körüşdü mavzulu xəbər, 5. ayının 10. günü Dovit Orbiti ilan qılın. Xəbər mündaq başladı. Amerika Qoşmuş Ştatlarının Prezidenti Trump 5. ayının 10. günü Aqsarayda sabiq dövlət işlər katibi Henry Kissinger ilə körüşdü və birlikdə muxbirlar ilə körüşdü. Bu qaltış gəp qoya, örmətlik və təndişim Turan Əpəndi. Bunundan başqa, Amerika Qoşmuş Ştatlarının Prezident Trump 5. ayının 10. günü Aqsaraydı Rusiya Federasiyasının Taşqi İşlər Ministri Sergey Lavrov bilən görüşdü. Keçirinlər və təndişlərim, təkrarlanıb qalsa keçirinlər cəmi, xəbərlər başqa-başqa məzmunda ilan qılınmadqa vaxtı yana təkrarlanış bulub qalğan ikən, mən şunun üçün şunu örmət qıldım, silə keçirinlər və təndişlərim. Bu görüşüş Prezident Trump 2017 yılı 1. ayda vəzifə qoltırğandın biri tüncü qətəm Rusiya Federasiyası Taşqi İşlər Ministri ilə görüşkənlikidir. Görüşdün ki, Prezident Trump bundaq görsət, söhbətimiz intayən
Яхшы бол. Россия Федерациясының Вашингтон тұрышық баш әлсі Серге Кесіл Як. Ташқы іштан министрі Серге Лаврупқа әмра болып, көрішті білі болды. Деккен. Россия Федерациясының Вашингтон тұрышық баш әлсі Серге Кесіл Як. Көрішті Sergey Lavrov qəmrə boldu. Baş elçi bu kişi Rusiya. 2016-cı ilə Amerikada ötküzülgən çox saylamğa aralaşdı digən görüşdüşdə mühim adam idi. Amerikanın sabıq dövlət bexətərliyi məsləhətçisi Mike Flynn Amerikada çox saylam ötküzülüb atqanda bu kişi ilə sözləşdi, Rusiya ilə alaqalaşdı deyilgən. Президент Трамп Сергей Лавров белән Аксарайда күрешкәндән кин сөһбәт баян кылып, монда күрсәтте. Президент Трамп монда диде: "Россия, Америка ортак тырышчанлык көрсәтүп, Сурия токынышын ахырлаштырабыз." Ул монда күрсәтте: "Украина токынышын хәл кылу өчен дәвамлы күч чыгарабыз." Россияның Минск килешеме иҗра кылыш мәҗбүрияте бар. Президент Трамп техеме илгерләп тәкитләп монда күрсәтте. Америка белән Россия оттырысында техеме яхшы мөнәсәбәт орнатышны халаймын. Диккәт туран әпәнди. Президент Трамп нимә дейди? Америка белән Россия оттырысында техеме яхшы мөнәсәбәт орнатышны халаймын. Муш хәбәр куелган кичек мавзу дәүләт мәҗлесе. Америка Кошми штатлар дәүләт мәҗлесе ассаллыклар партиясының даисы Нэнси Пелоси ханым баш күрсәткәне дук бият тәкрарланды. 5-нче айның 10-нче көне Хиндстанның Дарамсала Тибет мусафирлар лагерында Далай Лама белән күрешти. Охшаш Нэнси Пелоси ханым нотык сөздәп, Джунгоның юқор бесимлек сиясәтен тәнкыйт кылды. Нэнси Пелоси ханым мондак диде: "Без тонып яттык ки, Джунго Тибет өчен сада кайтырган Тибет үшін сада қайтырған әрбір дәулетке бәсім шелтаватыды. Джунго иқтисади тәсір күшінің пайдалып, Тибеттің достырының ауызыны туақлымақшы болды. Әгер біз Джунгоның иқтисади күші алды да, өзіміздің кепіні қылмайдыған болсақ, Тибет бә Джунгоның башқы жайларда зұлым зәхметке ұшырауат қалдыны көрістіп бәрмейдіған болсақ, Ондақты біз дүнияның әр қайсы жайларда мұхакімі қылынып атқан кішілік оқық бә әхлақ оқықларымызды қолдың беріп қоймыз. Пелоси ханымында көрсет, біз садаларымызды тоқтатмаймыз. Сілі әм тоқтап қалмай сілі. Нәнси Пелоси ханым кәнімында көрсетті. Біз Христлағы тоғырдың тоғыры үздініміз. Біз бірлікті Христланы қаршы алымыз. Пелоси ханым тәкитләп монда күрсәтте. Джунгуды бәзи кешеләргә нисбәтән әйтканда, өзүне өзү башкарылган ва этирап кылынган Тибетне тасаввур кылыш әсла мөмкин эмес. Бәлки безгә нисбәтән әйтканда, ягъни Америкага нисбәтән әйтканда, монда Тибетнең дөньяга келишене тосып алыш мөмкин эмес. Дәкъат кылган Туран әфәнди. Немед айды, Джунгоды бәзі кішілігі нисбеттен айтқанда, өзіні өзі башқұрдыған ва итарап қылынған Тибетні тәсәвір қылыш әсла мүмкін емес. Бәлкі, бізге нисбеттен айтқанда, бұнда Тибеттің дүнияға келешіні тосып еліш мүмкін емес.